Gece Şovsu Tufik Hasan Soylu. Hürmetli dinleyiciler, geceniz hayırlı olsun. Sizinle Tufik'te ve söz verdiğimiz gibi bizim müsahibemiz Start Götürür Gece Şovsu'nda konuğumuz Mugayne Tünzale Agayva'da. Hoş geldiniz Tünzale Hanım. Hoş geldiniz olsun, geceniz hayırlı olsun. Tünzale Hanım, bir başka böyle bir sualın size müracaat edeceğim. Siz kadınların deputat olmasına necə baxırsınız, milletvekili olmasına? Bilirəm, bu haqda sizə suallar belə verilir. Ama sadece fikriniz maraqlıdır. Məhz kadınların milletvekili olmasına sizin münasibətiniz necədir? Mən baxmamağımla deyil, artıq bu fakt gerçek olarak bu var. Bu öz yerində. Sadəcə biz sizin baxışınızı bilmək istəyirik ki, Tünzar Xan buna necə baxır? Normal bir şeydir, təbii ki normal bir şeydir. Mən isə buna kifayət qədər normal baxa bilmirəm, çünki nəyə görə? Ən azından bir seçici olaraq, deyim niyə? Qadın evdə oturmalıdır, xörəyini pişirməlidir. Yox, qətiyyən. Yox, misal üçün mən sizə deyim ki, Yuliya Timoşenko, nəinki dekret deyirik də, yəni analıq məzuniyyətlə bağlı, yəni dekret elan edə bilər, həm də ora gedə də bilər. Mənə isə bir seçici kimi sərf eləmir ki, mənim tutaq ki, seçdiyim bir millət vəkili. Sabahsı gün ehtimal ola bilər ki, o analıq məzuniyyəti gəlsə, bəs mənim işlərimə kim baxacaq? Tünzar Xan, bəs burada bu sualın cəzi bunun üçün təbii ki, mövcud bir mexanizm var. Hı-hı. Bunun üçün həmin millət vəkilinin yardımçıları var. Hər halda onu o müddət üçün Hı-hı. əvəz edən mütləq kimsə var. Mütləq kimsə var ki, sizin ən azı şikayətinizi, arzunuzu, İstəyinizi. Ben desem ki, ben onlara bileyim, itibar edebilmirəm. Ben sırf Tünzale Hanım'a itibar eləmək istəmirəm. Ben sırf Tünzale Hanım'a itibar eləmək istəmirəm. Siz Tünzale'nin sırf fanatısınız. Ona göre de ben Tünzale Hanım'a səs vermirəm. Səs verirəm. Başka bir adama. Kişi xəyalağına ki, o dikrete getməyəcək. Bəli, bəli. Mən özümü sığorta alıyam. Tofik, bu sən əlbəttə ki, azad mövqeyindir, seçimindir və bunu ancaq hörmət etmək lazımdır. Təbii ki, sizin promosiyonunuz bu mənada başlayanda mən bu haqda danışmayacağım. Əksini istəyəcəm, siz seçiləsiniz, bizə kömək eləyəsiniz. Mən şübhə edirəm ki, ümumiyyətlə bu promosiyon həyatda olsun. Buna şübhə ilə yaraşıram. Yəni belə bir iddianız yoxdur? Yox, əslə. Bu sadəcə şayə idi, belə ki, bu haqda gəzirdi. Təbii ki. Amma hesab etsək ki, siz millət vəkili olsanız, bax, hesab edək Tovuzdan seçilmişsiniz. Məcburən yox. Sadəcə doğrudan da, yəni bir vətəndaş kimi mövqeyinizi öyrənək. İlk gördüyünüz iş nə olar, Tünzarə xanım? Mən məzim. Ümumiyyətlə, bir peşədən o birisi peşəyə atılmaq üçün insan tünzalə içərdə ona qədər hazırlıqlı olmalıdır. Nəinki psixoloji, nə bilim, əhval ruhiyyəli, iradə tərəfdən, nə bilim, canım sizə desin, insani tərəflərdən, burada bir çox xarici, yəni kənardan, ətrafda olan mühit önəmlidir. Sənin o işdə nə qədər sərişdən var, bu məhsuliyyət, bu bir çox şeylər. Yəni bu punktlar var ki, buradan onu keçmək lazımdır. Siz özünüzü Kənirə Paşayeva kimi buna hazır bilmirsiniz, hə? O mənim fəxrimdir, o mənim əzizimdir, o mənim əziz bacımdır. Mən ona salam deyirəm, əgər bizi eşidə bilirsə, təbii ki, o həmişə she's very busy as usually. Qənirə Paşayeva çox gözəl ingiliscə bilir. Amma təəssüf ki, bizim dinləyəcəyimiz hər birisi bilmir. O çox məşğuldur, demək istəyirəm ki, hər zamanki kimi. Amma bilirsən, o insan bu dünyaya, mən belə hesab edirəm. Yəni, onu dəfələrlə də özünə bir, necə deyim, səmimi olaraq söyləmişəm ki, mənim əziz bacım lider olmaq üçün dünyaya gəlib. Doğrudan, yəni, öndə getmək üçün dünyaya gəlib. Düzələk, onu kifayət qədər tərifləyirsiniz. Qənirə Xanım üçün bir dənə heykər qoyarsınızmı? Niyə qoymuram? Ona canım da qurban. Niyə qoymuram? Mən onu çox istəyirəm. Doğrudan da çox qeyrətli, çox... Aynəsin yetişdirməsi də təbii ki, həm də doğrudan bravo. Doğrudan da zaman göstərdi ki, bu kanalda zamanca elə bir ailə üzvləri yetişmişdi ki, onların hərəsi öz-özündə bugün başqa peşələrin uğurlu sahibləridirlər. Və mən istəyərəm güclü insanlara bənziyim. Tutalım ki, biz şəxsən Qənirə xanımın təcrübəsindən danışarıqsa, təbii ki, o mənim üçün parlaq bir örnəkdir. O mənim üçün yəni ki, bir qarşımda olan bir abraziyyət, bir nümunədir. Amma indi sənin sualına qayıdıram ki, nə edərdim? Təbii ki, mən orada özümü görmürəm. Onun üçün hələ Tünzalə çox şeyləri bacarmalıdır ki, ümumiyyətlə gəlsin o sahəyə. Mən belə hesab edirəm işərdə. Siz qeyd elədiniz ki, güclü insan tipində bir nümunədir sizin üçün, Qənirə xanım. Elə demək olarsa. Bəli, qadın kimi, güclü qadın insan olaraq. Yəqin ki, sizi dinləyənlər hal-hazırda onlar üçün də maraqlıdır. Tünzalə xanım
kadın özü ne derecede hayatta güçlü kadındı. Ve gelin bunu yoklayak. Yok bu elemeyle değil Tunç Zahra Hanım. Gelin bunu sadece bir 15 siz, sualdan ibaret testle yoklayak. Siz %100 netice çıkartacaksınız. Ben size en azından kompüterin çıkarttığım. Yani %100 hayatta hiç ne yoktu Tunç Zahra Hanım. Bunu bilirsiniz. Hayatta izyalı hiç ne yoktu ama müeyyen kadar nisbi. Bak ben bunu bilmiyordum. Yaşlı ki bana dediniz. Şimdi biz ama ben size diyeyim ki bazen kompüter insanlardan daha ideal olabilir. Neyin ki insanlar ama gelin yoklayak. Esaslandırız fikrinizi mes bizim testten sonra. Hürmetli necerse bu teste geçmemişten kabak diyeyim ki Tunç Zahra Hanım'a sualınız olabilir. Birden olsa 902'ye yazabilirsiniz. 050-51-55 amla içeri ve 493-22-58 numaralı telefonla sevabilirsiniz. Güret Tunç Zahra Hanım'a ne derecede güçlü kadındı? Siz suallara konkret he ya yok ya da ki bilmirəm cevabını vermelisiniz. Üçünden biri. Oldu. Vəziyyətin şəkilliyindən asılı olmayaraq. Tunç Zahra Hanım tez karar verirsiniz. Vəziyyətin şəkilliyindən asılı olmayaraq. Yox. Mübahisəli məqamlarda yaxınlarınızdan kömək gözləyirsiniz? Bəli. Dostlarınızın arasında lider olursunuz? Əgər bu sualda deyəcəyim yetərincə, gərək hə deyəm, hə. Hə deyəsiniz. Yəni, üç hə. Cavab yox ya da bilmirəm. Bilmirəm də var, yəni. yəni, o hadəsə üçüncü cavabı biraz yaxındır. Bilmirəm də bəlkə ola bilir. Yox, yetərincə demək yetərincə, istəyir. Yetərincə həyə daha çox yaxındır. Bilmirəm olanda deyəcəm, bilmirəm. Aynə də həyə səs verdi və qeyd elədi bizim prodüser. Sentimentalsınız mı? Sentimentalsınız mı? Hə. Sizə Polat Lady demək olar mı? Gəl bunu deyim, bilmirəm. Bilmirsiniz. Siz özünüzü cazibələr hesab edirsiniz. Hə. Bəs, kompromisə getməyi necə sevirsinizmi? Hə. Bəs, kişilərlə flirt etməyi necə? Yox. Siz hərəkətlərinizdə azadsınız? O qədər hə deməzdim, çünki daha çox yox var. Yox var. Daha çox yox var. Özünüzlə həmişə kosmetik vasitə və güzgü gəzdirirsiniz? Yox. Yox. Həmişə yox. Kinlisiz mi? Necə? Kinlisiz mi? Yox. Yox. Soyuqqanlısınız? Gəl hə deyək. Çünki həyə daha çox. Yaxşı. Olsun hə. Simpatiya və sevginizi bir üzə verməyi sevirsiniz mi? Hə. İdealistsiz həyatda? Yox. Xasiyyətdə atanızı oxşamısınız? Hə. Qeyd alındı, hürmətli kompüterdə qeyd aldı və qısa reklam arasından sonra biz söhbətimizi davam etdirəcəyik. Hürmətli dinləyicilər, 902-də ixtiyarınızda da 050-51-55 amlaşıyla yaza bilərsiniz və yazın, qoşulun 493-2258-də Tunç Zahra xanıma suallarınız üçün açıqdır. Yaxşı, reklam bir qədər yubanır, amma mən vaxt itirmədən sizə başqa bir sual vermək istəyirəm. Tunç Zahra xanım, bugün dekabrın 1-idir. Pasportumda mənim ad günümdür bugün. Doğrudan deyirsiniz? Pasporta görə məni. Bu necə olur? Pasport... Vaxtı ilə deyim, mən dünyaya gələndə orada nə bilim, dekret, otpusk maaşı, belə bir məsələ var imiş. Onu da almaq üçün biraz uzadarmışlar. Yazıq uşaq olub, oktyabrın 21-i dünyaya gəlib, metrikasını alıb isə şəhadətnaməsini uşağa veriblər ayın 1-i, dekabrın 1-i. Ona görə mən ildə 2 dəfə ad günü keçirirəm. Mən təbii ki, bugün əslində rəsmi, yəni belə deyək də, de yure sizin ad gününüz olduğu üçün bu alqışları sizin üçün səsləndirirəm. O adıza nəyəcəyimiz eşidir. Güzel xanım, ad gününüz mübarək. Sağ olun, sağ olun. Tək keçim olsa 2 dəfə ad gününüz olsun. İnsanlar var ki, bir neçə dəfə adı günü ki, həyata keçirir. Rəhmətlik cənnət xala yadıma çıxdı ki, ay bunun mamasının qarnına şiş batsın, adam anasına neçə kərdə. Yox, mən sizin ananıza minnətdarım ki, həqiqətən də bir dəfə doğub, yox, 2 dəfə doğub, amma bir dəfə bir insan olaraq siz bu mənim qabağımdasınız. Bugün həm də, Tunç Zahra xanım, 1 dekabr Ümumi Dünya QİÇS-də mübarizə günüdür. QİÇS qazanılmış immun çatışmazlığı sindromu deməkdir, yəni başqa dillə desək, AIDS və ya SPID. Tüzel xanım, uşaqlarınız var. Bir qızım var. Bir qızınız var. Neçə yaşı var? Artıq 12 yaşına qədəm qoydum. Siz bir qədər də, belə deyək, böyüdükdən sonra övladınız arası yeni etməlik yaşında uşağınıza geçsin fəsadları və yoluxmalar haqqında danışarsınızmı onun haqqında, məlumat verərsinizmi ona? Yoxsa burada sizin üçün stereotip var? Tofiq, stereotiplar həmişə var. Sadəcə hər şey vaxtı-vaxtında da çatdırmağı bacarmaq lazımdır. Mən hesab edirəm ki, uşağa heç nə deməməklə orada heç nə qazanmırsan. Bəlkə də itirirsən. Bilsən, o dövrə görə, o yaşa görə, onun qandığı qədər, onun başa düşdüyü qədər
başa düşdüyü dildə. Təbii ki, bu çox çətindir. Ən çətin etapdır. Hı. Çünki artıq formalaşmış insanla, düzdür, ana-evlad arasında həmişə pərdə olmağı lazımdır. Nədə pərdə olmalıdır, Zühra xanım? Nədə? Ana-evlad arasında nədə pərdə olmalıdır? Bax, qız sevdiyi oğlan barəsində gəlib anasına rahat deyə bilərmi? Deməlidir, bəli. Deməlidir. Təbii ki, bu, çünki onun ən birinci rəfiqəsi ana olmalıdır. Ana bir mənalı olaraq bu işə çox belə qabarıq, sərt formada yanaşırsa və deyirsə ki, atam bilsə, bilsə nə olacaq? Yo, bu təsirlə. Yox, o bədbaxtçılıqdır. O, çünki o dərhal qarşıdakı evladın bütün psixologiyasını pozacaq, o evlad sınacaq. O, çünki o evdə öz necə deyim, qarşılıqlı bir anlayış tapmırsa, o başlayacaq kənarda axtarmağa ki, bir rəfiqəmə söyləyim. Kiməsə söyləyim ki, heç olmasa məni danlamasınlar. Bir axıra kimi dinləsinlər və gəl analiz eləyək və mənə anlatsınlar mən harda təhlükəyə gedə bilərəm. Harda nəyi qazanmış, harda düz eləmişəm, harda səhv eləmişəm. Yox, əgər evlad deyəndən sonra onun ağzından vurub, deyəcəklər ki, sən yerində otur, sən neynəmsən, sən dəhşətli bir şey eləmirsən və dünyanın fəlakətli bir işini görmüsən. Birincisi, bunu yaşamamaq üçün təbii ki, burada gəlir tərbiyə məsələsi. Burada gəlir tərbiyə məsələsi, amma tərbiyə nə mənada? Vaxt var idi Sovet dönəmində, bütün, bax, mən bugün öz yaşıdlarımdan soruşuram. Hamısı eyni şikayətə eləyir, Tofiq, inanırsan. Bəlkə də bilmirəm, indi sən bunu yaşamısan evdə yox. Hamısı bir şey danışır ki, bizim də valideynlərimiz həmişə bizə ancaq qadağa qoyardılar. Ora olmaz, bunu olmaz. Heç kim bizə başa salmırdı, niyə olmaz? Niyə mən gec gəlməyim evə? Məsələn, də bunun... Adi bir mən, hə, tutaq ki, bu olsun da, yəni, deyirsən ki, evə gecəm, niyə? Və yaxud xaricdə oxumağa, qız gedib xaricdə oxumaq istəyir, təhsil almaq istəyir. Heç olmasa bunu sübut etsin. Ana, ata bunu bir gözəl şəkil dostcasına, dostcasına başa salıb o insanın gözünü açsın. O uşaq desin, aa, doğrudan ey. Doğrudan mən bu məqamları görmürdüm. Çünki artıq ata-anam bunu yaşayıb. Mən bunu doğrudan sabah gedib buna rast gələ bilərəm və əli qolu bağlı. Körda bir şəkildə qadağalar, həmişə insanda belə deyək də, qıcıq oyadır və istəyirsən bu qadağalara qarşı gedəsən. Bizim nəsil belə tərbiyə olunub. İçi mən qarışığı. Mən ata-anamı çox sevirəm. Müqayisə indi, baxaq indiki nəsil necə bəs. Amma mən bugün evladımla maksimal dərəcədə açıqam. Maksimal dərəcədə. Anlayışlı. Bəli, bəli, mən heç vaxt demək. Amma siz gedirməyiniz, pərdə hansı məqamlarda olmalıdır? Bilirsən, pərdə nə deməkdir? Pərdə qadığa demək deyil. Pərdə tərbiyə deməkdir. Pərdə məhsuliyyət deməkdir. Pərdə mən sözünün altında məhsuliyyət, valideynə saygı. Valideynin də elə deyir ki, təkcə uşaq valideyninə qarşı saygı göstərməlidir, yox. Uşağın hüquq və biz bugün gündəmlərimizdə son zamanlarda danışırıq. Uşaq hüquqları, uşaqlar öz hüquqlarını bilirmi? Valideynlər uşaqların hüquqlarını qorumağı bacarırlar. Ümumiyyətlə, valideynlər başa düşürmü ki, uşaq hüququ da var, həyatda belə bir şey var. Bizə deməyiblər axı, bizim nəsil nə inirdi? Biz görmüşük qapaz. Biz görmüşük danlanmaq, biz görmüşük künçdə durmaq, biz gözəl şeylər eşitmişik, biz gözəl tərbiyə görmüşük, iki qatına da danlanmışıq. Biz heç vaxt anlayış olduğu dərəcədə görməmişik. Atalar sözü yadınaşdı, qızın döyməyə dizini deyər. Məni bağışlasın bu nəslin valideynləri. Niyə deyilmir ki, qızını başa salmayan dizini deyər, qızın döyməyən dizini deyər. Gələk döyəsən ki, başa salmayan. Biz hesab eləyirik ki, biz uşağı nə qədər çox döysək, o ağıllı olacaq. Bu, o qədər yanlış bir şeydir. O düzdür, uşağın, ümumiyyətlə, insanın ipini də buraxma olmaz. O da doğrudur, razıyam sizə. İnsan, necə deyim, çox nankör bir, necə deyim, bilirsiniz, hər bir şəxsin içərisində nəfs var. Yəni, o nəfs... Dəhşətli dərəcədə. Və o nəfs insanı pis elə. Biz siz necə, döyülmək yox, amma uşaq, o pərdə məsələsinə gəlirəm ki, biz, mən uşaqkən anlamalıydım, yaxud anlamalıyam ki, bəli, mən sərbəst qorxmadan ki, anam məni döyəcək ya atam məni döyəcək, bu sözü mən desəm, yox. Ata-anam mənə şərait yaratmalıdır ki, mən heç olmasa ürəyimi boşaldım. Sonra mənə desinlər ki, bala, sən burada düz eləmsən, burada səhv eləmsən. Övladınızın adı nədir, Zühra xanım? Fidan. Fidanın bəxti gətirib ki, onun belə bir maması var ki, ondan sağlam düşüncəyən ən azından yanaşı söhbət eləyir. Çalışıram, yəni burada mənim elə öz anam, öz atam, yəni mənim valideynlərim bu işdə mənə həddindən artıq yardım edirlər. Hansı ki, sizə etməyiblər, amma indi nəvəniz edirlər, hə? Düz, mən çox qadağalar görmüşəm, amma anam bugün Fidandan tamamilə başqa. Anam yenidən... Görür zamanın da bir qədər təsir var. Bəli, bəli, zamanın çox təsir var. Bugün sizin ad gününüzdə, Zühra xanım, Bakıya bilirsiniz kim gəlir bugün?
İngiltere'nin başnaziri. Tamam, öyle doğrudur. Tony Blair'den söhbet gelir. Sizce Tony Blair, Müzara Hanım. Bəli. Bizim bu Qarabağ münaqişəsinin həll olmasında nəsə kömək edə bilər, nəsə bir əli deyə bilər bu işə. Ay, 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 ay. Bu məsələ o qədər gərizləşib, o qədər ağırlı olub və bizə bir dəhşətli dərəcədə bizim üçün ağırlı bir yük olub. Yəni, sanki ölkələr, siz bu siyasət elə bir riyakar bir şeydir ki, hər kəs öz mövqeyini, hər kəs öz marağını güdür. Yox, hamı, öz, məsələdir. Hamı öz marağından deyə bilər ki, mənim nəyimə lazımdır. Bu Azərbaycan, deyə də bilər, deyə də bilər, amma Allah ondan razı olsun. Əgər o doğrudan da səmimi bizə yardım etməyə. Ən azı, heç olmasa onların iqtisadi marağını biz doğrultsaq, təbii ki, Allah Taala bizə doğrudan böyük neymətlər verib. Bu neymətlərin üstündə biz bir çox şeyləri uda bilərik. Allah qorusun, mən lənət olsun o insanlara ki, vaxtı ilə qeyrətini satıblar. Bu torpaqlara xəyanət ediblər. Mən ömrüm, həyatım boyu mən lənət oxuyacam o insanlara ki, milləti bu günlərə salıblar. Və bugün bizim dövlət başçımız çiynində həddindən artıq böyük yük daşıyır. Və nəinki 8 milyonun, bəlkə də yox, bütün dünya azərbaycanlıların adını ən ucada tutmaq üçün o əlindən gələni gecəsi gündüzü yoxdur. Və bir insana yükləmək, bir dövlətin, yəni bir mexanizmin üstünə yükləmək ki, bu ölkənin məsələsini, dövlətin məsələsini yalnız dövlət strukturları həll etməlidir. Bu çox yanlışdır. Yəni insanlar konkret cavab verin. Qarabağ sülh yolundan həll olsun yoxsa hərbi yolla? Siz necə görürsünüz? Mən hərbiyə hazıram. Hərbiyə hazırsınız, demək hərbi yolla. Keçən tamam başqa bir sferiyə. Bugün bu gedir. Bilirsən necədir? Hər ölkə gəlib bizə nağıl oxuyur. O təbii məsələ. Hər kəs bizə nağıl oxuyur. Qalmasaq, heç kim belə dedi. Bəli, bəli, yəni ki, mən ümid varam ki, bizə doğrudan da səmimi, yəni nisbi, belə deyək, dozada, nisbi payda səmimi olan ölkələr yanımızda olacaq. Və doğrudan da nə vaxtsa bu işdə bizə bir faydamız olacaq. Çünki bizim səbrimiz doğrudan tükənib. Mən bu arada keçmək istəyirəm sizin tezisinin cavabına. Hörmətli Müzarə xanım. Çox iradəsiz bir insan. Və görək Müzarə xanım nə dərəcədə güclü bir qadındır. Beləliklə, nisbi yəqin ki. Həyatda yaşayan nisbi dedi Müzarə xanım. Vəziyyətdən asılı olaraq sizdə kişi və qadın xüsusiyyətlərini özünüzdə siz özünüz cəmləşdirməlisiniz vəziyyətdən asılı olaraq. Psixoloji amillər də. Amillər sizdə həmişə ön planda olub və gələcəkdə sizi böyük uğurlar gözləyir. Sadəcə yanınızda lazımi insanlar olmalıdır. Bununla bağlı düzdür, bir qədər kompüter ümumi sözlər dedi, amma hər halda ümid olsa pozitiv sözlər idi. Pozitiv sözlərdir. Tofiq, sizin yanınızda gərəkli insanların olması mənim üçün çox önəmli bir şeydir. Çünki yaşına qədər edə bilərimmi sizin yanınızda olan? Birinci növbədə. Yəni mənim ev həyatımda, şəxsi həyatımda, mənim evlad kimi olan həyatımda təbii ki, valideynlərim yanımdadır. Evladım yanımdadır, amma bir peşəkar kimi, bir cəmiyyətdə nələrisə etmək istəyən insan kimi yanımda Güzel xanım, Yalçını super peşəkar bir insan super var. Super peşəkar, çox gözəlsin. Prodüsünüz əsl prodüser ola bilər. Əgər onun böyük finansıvı bazası olsa, bəli, o artıq böyük bir production aça bilər və çoxlarının super peşəkar bəs nə edirsiniz Yalçına? Nə mənada deyirsiniz? Bir çox mənalarda. Birincisi, o insan güclü strategdir. Bizim ağlı strategiyamız olmasaydı, biz çoxdan bataqlıqda oturmuşduq. Düzdür. Elədir. Bütün bunları, yəni bu strateq mənasında Yalçın birinci mənada, aha, birinci sonra mənada mən haqsız danışaram ki, bu bəli, şəxsən mənim uğurlarımdır, yaxud mənim fikirlərimdir, mənim ideyalarımdır, yox. Bunu təbii ki, hər zaman o irəli sürüb, məndən fikir soruşur. Bu keyfiyyətinə görə mi biz deyə bilərik ki, o əsr prodüser ola bilər, yoxsa nəyə görə? Prodüser strateq deyilsə, prodüserin istəyirsə milyonları olsun. O hamısı boş şeylərdir. Strateq bu adam siyasətçidir, bu adam diplomatiyanı gözəl. Bu adam insanlarla, pressayla necə davranmağını öz adından yaxşı bilir. Amma mən sizə deyim ki, amma bilirəm, bu da çox gözəldir, amma əslində bilirsiniz, prodüserlik çox böyük şeylərə etibar edir. Bunu siz gözəl də bilirsiniz yəqin ki. Yəni prodüserin vəzifələri nə çox şeylər daxildir. Prodüser sözü ümumilikdə, mən sizə bunu tam olaraq tərif olaraq dinləyicilərimizə də deyim, yəni bilsinlər. Çünki mən burada sırf yalçından danışmıram. Ümumiyyətlə deyiləndə ki, mənim prodüserim. Prodüser nədir? Əyləncə sahəsində çalışan maliyyə, texniki, hüquqi və yaradıcı aspektlərə rəhbərlik edən şəxsdir. Bəli, bəli, bəli. Həmçinin prodüser musiqi repertuarının seçilməsində və musiqi tərtibatına bilavasitə cavabdeh şəxsdir.
Eğer tabii ki bu anlayışları ihtiva etmişse bir şəxs, ona prodüser deyilməməlidirsin Zara xanım. Məncə mən adı... Mən edisi deyirəm, Yalçın dəvət edəyə bura, Yalçın xayiş edirəm dəvət edin. Mən deyəsən, danışdığım punktlarda bunlar hamısı var idi. Hamısı yox. Məsələn, bunda da ki, siz production-da, maliyyə, texniki, hüquqi və yaradıcı aspektlərdən də biz danışacağıq. Bax, maliyyə aspektindən, bizdə. Təbii ki, bizim bazarımıza uyğun olaraq... Olarmı bu haqda Yalçın özü danışdı? Hə, özü danışdım. Yalçın, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Çox sağ olun. Yalçın, doğrudan da sizə, Yalçın, prodüser demək olarmı? Mən belə deyim də, Tofiq. Belə düzgün çıxar. Jurnalistlər Allah şahididir ki, hər dəfə söhbətdə onlarla olan ünsiyyətdə mən mütləq xahiş edirəm onlardan ki, məni bir prodüser kimi... Elan eləməsinlər, yaxud da ki, hansısa bir məqalədə prodüser kimi mənə adlandırmasınlar. Bəs nə deyirsiniz? Suala, menedjer. Bəs nə belə deyir, menedjer? Tünzəli xanımın menedjmentini aparan və təşkilatı işləri ilə məşğul olan bir insan. Nədən razı deyirsiniz? Niyə? Yox, Tünzəli xanım onu çox gözəl bilir. Amma mən özümdə yeri gəlsə, çoxlarından... Azərbaycan çərçivəsində baxanda çoxlarını ilə əgər özümü bərabər götürsəm, mən bəs qədər özümə prodüser Azərbaycanda deyə bilərdim. Niyə? Ona görə ki, artıq 92-ci ildən mən Bakıda təşkilatı işlərlə məşğul idim. Mənim çox böyük tədbirlərim keçirilib Bakıda. Yəni, İcazə verin, müdaxilə edeyim, Yalçın. Bu təşkilatı məsələlər... Yəni, təşkilatı işdən danışıram. Promotor nədir? Bilirsiniz mi? Promotor ümumiyyətlə, yəni, hələ eyni də haradasa prodüserin funksiyasını yerinə yetirən eyni... Bir qədər fərqidir. Yox, indi Azərbaycanda eyni vəziyyətdə olan bir insan. Yox, gəlin, mən indi Azərbaycanda deməyəm. Hər halda PR-nə məşğul olan... Yox, siz gəlin belə... Promotor sözü sizin bəlkə də gözünüzün qabanda asesasiya olunur beyninizdə. Promotor nədir? Hər hansı musiqi və ya qeyri-musiqi məhsulunu... Bəli. Bazarda... Ən sərfəli şərtlərlə satılması məqsədi ilə məqsəd yönlü reklamla məşğul olan bir və ya bir neçə şərtdir. İcazı verin, mən deyim də. Buyurun, danışacaqsınız. Sadəcə, nə demək istəyirəm? Bəlkə sizi promotor adlandıraq, yəni daha profesional olsa, daha beşəkar yanaşma olaraq. Bilirsən, necə, Tofiq. Söhbət ondan getmir ki, Yalçın, tək mənim albomun hansı maraqla və harada... Albomdan söhbət getmir. Tünzali xanımın, ümumiyyətlə Tünzali Ağayevanın reklamı ilə məşğul olan bir şərt. İnformasiya verim sizə. Ümumiyyətlə, son zamanlar, son 2 il ərzində artıq, əgər mən 97-ci, hətta 98-ci ilə kimi Tünzəli xanımın hansı bir musiqi baxımından, strategiya ilə çalışırdım aparmağa ki, yox, bu mahnı daha populyar ola bilər, bu mahnı daha tutarlı ola bilər, bu daha düzgündür. Ondan bir balaca çəkilmişəm qırağa, niyə? Niyə? Mən artıq gördüm ki, mən Tünzəli xanımın yaradcılıq, tam yaradcılıqda açılmasına mani oluram. Yəni, Tünzəli xanım istədiyi kimi musiqi baxımlarına, yəni musiqiyə yanaşmasına artıq mani oluram. Yəni, onu hansı bir çərçiviyə salıram. Yaradcı məsələrində o tam özüdür, tam azadır və ona siz müdaxilə eləmirsiniz, mən belə baxırsınız? Yox, niyə müdaxilə eləyirəm? Müdaxilə eləyirəm, yenə deyirəm. Yəni, müdaxilə eləyirdim və bu il artıq... Yeni albomumuz hansı ki 2010-cu ili hazırlanır. Orada artıq daha çox Tünzəli xanıma verilib, belə deyək, səlahiyyət. Siz brend, siz brend yaratmışsınız Tünzəli xanım? Tünzəli xanımın Azərbaycandakı brendini yaratmışam. Amma hansı brend o? İstədiyimiz bir şeydir ki, artıq Tünzəli xanımın hindiki zamanda, yəni 2010-cu ildə, yəni mən sizə söz verirəm ki, artıq bir caz... rock janrında oxuyan bir ifaçı kimi artıq 2010-cu ildə onu tanıyacaq. Maraqlıdır. Çox yeni aspektlər Tünzəli xanımı görmək istəyirik. İnşallah. Yeni albomda, yeni albomun labeli sizə məxsusdur mu? Demək olar ki, bəli. Amma yenə də deyirəm. Mənim ümumiyyətlə, Azərbaycan bugün... Azərbaycanda o label baxımından ümumiyyətlə anlayış yoxdur. Yoxdur. Başa düşürəm, yoxdur. Biz amma ümumiyyətlə tanışırıq ki, insanlar bilsin, label var. Dünyada brand deyilən şeylər, promotor var. Manager başqa şeydir, prodüser başqa şeydir. Əgər bu baxımdan siz danışdığınız baxım, sən dediyin kimi, əgər biz yanaşsaq, bizim Azərbaycandakı ümumiyyətlə... Təbii ki. Bu show business hərəkatda belə deyək. Ümumiyyətlə, nə strategiya var, nə belə deyək, raskrutka baxımından
Hele de bu sözün Azerbaycanca ben nasıl düzgün, bilmeliyim. Düzgün iş aparılmıyor. Yani promo düzgün aparılmıyor. Promotionlar, ümumiyyət düzgün. Azerbaycan'da çok böyle... Show business seviye bakımından aşağıdır. Yani bu... Yok, garibe bir şey bir şeydi ki artık müğenninin hürmetini Azerbaycan'da onun gittiği turların ve kıymetinin... Qiymətinin bahalı olmağından götürülür ki filan kəs yaxşı müğənniyə, ona görə ki o filan qiymətə gedir. Yəni bunu ilə hələ Azərbaycanda əgər müğənniyə qiymət verəcəklərsə artıq promotion haqqında danışmaq biraz promotion toy bağımında çox gözəl promotion var. Tony yazır ki gələcəkdə özünüzə tələbə götürərdiniz. Siz bilirsiniz çox uşaqlar var ki, yəni məndən xahiş edirlər, amma yenə deyirəm uşaqlar, mən də sizin kimi çox istəyərdim ki, prodüserin fəaliyyəti haqqında bəs qədər məlumatım olsun və ondan başqa da imkanlar olsun ki, prodüser kimi iş aparasın. İmkanlar olsun. Ona mən sizə əsl prodüser olmaq arzulayıram. O gün olsun productionınız olsun, o gün olsun həqiqətən də Hüsnəli Ağa və tək yox. Başqa sizin yaradıcılıq belə deyək də imkanlarınız var. Bir vaxt məhsullarınız olsun. Bir vaxt o ki yeni musiqi işləri ilə məşğul olanda, yəni artıq 98-ci ildə mən ilk dəfə olaraq Azərbaycan Suveren Respublikasında ilk dəfə olaraq 98-ci ildə böyük bir rock festival keçirdim və ondan sonra azad musiqi deməli 98 gedirdi o festivalın adı. Ondan sonra artıq 99-cu ildən bu yana, 2000-ci ildən bu yana mən Bakı Payızı Gənc İfaçılar müsabiqəsi keçirdim. Yəni münsiflər heyətinin iştirakı ilə, SMS-la yox. 4 il keçirdim. 2004-cü ildə artıq bunu da menecment məsələsi. Yox, nəyə görə deyirəm? Yəni 2004-cü ildə artıq 2004-cü ilə kimi bacardığım qədər kömək edirdim, amma 2004-cü ildə bütün televiziyalarımız və radiolarımız tam komersiyaya keçdilər və o uşaqları ümumiyyətlə efirə çıxarmağı və olan hansı mahnıların təqdimatını etməyi mümkünsüz bir şey oldu. Bu həqiqətən də geniş mövzudur. Məsələn, minnətdaram. İcazə verirsiniz Tüzar xanımla söhbət edirəm. Çox sağ olun. Çox sağ olun, minnətdaram. Tüzar xanım, darıxmadınız? Yox, darıxmadım, amma məncə bu 2-3 dəqiqənin içində ümumiyyətlə bu söhbətlər olmamalıdır. Çünki sual öz-özündə dərindir və söhbət öz-özündə dərindir. Yaxşı, keçək başqa bir məsələyə. Bilirsiniz necədir? Uzatmayaq da Tizara xanım. Bu çox geniş mövzudur həqiqətən də. Mənim suallarım çoxdur, hələ hətta dinləyicilərimizin sualları var. Bəlkə hörmətli prodüser, keçək suallara, bir neçə sualları səsləndirək. Çox gözlətməyə. Tünzalə xanım Misir Respublikasının birinci xanımının yazdığı mahnını Brilliant Dadaşovan səsini bəyənib onun üçün yazmışdı. Niyə siz oxuyursunuz? Yazıb 20-54. O məqamı mən heç bilmirəm, xəbərim yoxdur. Bu mənim üçün təzə bir şeydir. Bu söhbət o sizin dediyiniz mahnıdan gedir də, biz belişdən qabaq dediniz o ingiliscə yazmasın mahnıdan. Bilmirəm, o tamaşaçı ondan mı danışır, başqa bir şeydən danışır. Mən bundan ümumiyyətlə xəbərim yoxdur. Mən rəsmi olaraq bu təklifi almışam və artıq Süzanna xanım bu mahnını belə deyək, görüb, eşidib, bəyənib və bizim çəkdiyimiz rolikada baxıb, yəni o YouTube-da oturur, internetdə və hər gün baxılır. Elə bir məqam varsa, mən arzu eləyərəm ki, bizim ümumiyyətlə ingilis dilində oxuyan müğənnilərimiz çox olsun. Necə deyim, bir çox sənət insanları, müxtəlif müəlliflərin, yəni ki, kənardan olan müəlliflərin, başqa ölkələrin bəstəkarları. İndi bizi Süzanna xanım mübarək o qədər istisnadır, yəni o bəstəkar deyil bu insan, siyasi insandır. Sadəcə mahnı yazıb, sizə təqdim edib, siz də oxuyursunuz. Bəli, yəni ki... Hələ ki, məşhur məhkəm, çox belə maraqlı məhkəm. YouTube Tünzalə yazın. Efirdən sonra girib bu baxacaq. İndi isə bizə Zəvru Rəşad, Rəşad, salam eləyəkdim. Təşəkkür edirəm, Rəşad. Minnətdaram, gözəl bir insanı siz orada qonaq çağırmışsa, Tünzalə xanım, sizə salamlayıram. Rəşad, axşamınız xeyir olsun. Şükür Allah, əlhamdülillah. Çox xoşbəxtəm ki, artıq üçüncü dəfədir belə bir ünsiyyət qururam. Rəhmətli Gülşən xanımın verişində də zəng eləmişəm. Allah rəhmət eləsin, nə gözəl. Günay xanımın vaxtında zəng vurmuşdum aynısı. İndi üçüncü dəfədir biz yenə bir ünsiyyət. Nə gözəl. Buyurun, Tünzalə xanıma sualınız var. Eşidirəm sizi. Ola bilər, hansısa sual sizə toxunsun. Əvvəlcədən üzr istəyirəm, məcburam ki, bu sualları sizin özümə nəsə cavabında biləm.
sizin keçmiş həyat yoldaşınızı gələcəkdə qəbul eləmək və yaxud onu əf eləmək, yəni elə bir ünsiyyət ola bilər ki, əf eləyərsiniz. Və sizin o Lalay mahnısı böyük hörmətim var. Çox gözəl mahnıdır, həqiqətən də. Hansı mahnı Rəşad? Lay lay. Ay, ay, uşaqlar üçün yazdığımız. Çox gecələr, hər dəfə elə radiolar olur ki, onu qulağa sığıram və yaxud özümdə də var, çox mənə, yəni böyük həzm verir. Təşəkkürlər. Bir də şəxsi sualdan başqa sualınız yox. O mahnı haqqında da bilmək istəyərdim ki, onu siz yetimlər evində deyək ki, o mahnı deyəsən klip çəkilmişdə. Bəli, bəli. Necə olmuşdu ki, bu hiss yaranmışdı ki, ümumi o mahnını orada siz gedib çəkdirmişdiniz və nəhayət axırıncı sualı müğənni olmasaydı, Sünzadə ağaya bax, kim olardı? Təşəkkürlər. Buyurun Sünzadə xanım cavab. Sondan başlayacağım. Sünzadə xanım müğənni olmasaydı iki peşəsi var. Körpələrlə müəllimə işləyərdi yaxud hərbiçi olardı. Oo, hərbiçi. Bəli, bəli, mən xoşlayıram. Mən bütün hər yerdə, hər efirdə fürsətdən istifadə edib bütün Azərbaycan silahlı qüvvələrinə salamlar deyirəm. Onlar mənim əzizlərim, onlar mənim fəxrimdir. Azərbaycan ordusu mənim fəxrimdir. Bu gün daxili qorxunların insaylı hərbi hissəsinin qabağından keçərkən orada bir hərbiçi xanım gördüm, hərbi formada. Wow. Çox belə maraqlı bir maraqlı görsənir deyə gedəndə bir an fəxr elədim. Bir də mən fəxr edirəm ona görə ki, mənim kiçik qardaşım hərbiçidir. O hərbi dəniz qüvvələrində çalışır. Ona görə də mən iki qat xoşbəxt insanam. Güzel xanım, AKMS ilə AK-47'nin fərqi nədir, bilirsiniz? Necə, necə? AKMS ilə AK-47'nin fərqi nədir? Görək, indi nə dərəcədə hərbi biliniz? AKMS, o birisi deyəsən... AK-47. O maşın nömrəsini oxşuyor. Dəyişən sizə sözür, maşın nömrəsi nədir? Maşın nömrəsi AK-47, 475 deyəsəydiniz, axırı 3 nömrə ilə bitən də. Onun başa düşərdiniz. Silahdır, silah. Yaxşı, silah, sizin hərbiçi olmanız hələ çox var. Siz müğənni qaldınız. İndi salam əleykum. İndi mən əskərdə olmamısınız, hardan bilirsiniz? Əskərdə olsaydınız bilərsən. Hə, bir 5 dənə də elə sual ver ginə, gör nə edirsən məni. Topik çaşdır ginə. Yaxşı, pulemotlara keçə bilərəm, amma hələ keçmirəm. Buyurun. Ak doğrudan nə gör, indi mən çatırıq. Hə, Tofiq, məqam tutursan da, sizin zələ fikri başqa. Yo, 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 Allah eləməsin. Yo, sözün yaxşı mənasıdır. Siz nə ki hərbiçisiz, hətta Koni yazır ki, Tünzalə xanım əsl mafiyozdur. Mafiya oyununa münasibətiniz necədir? Ay, kimdir o yazan onu? Koni. Onu deyən öpürəm, çox istəyirəm, amma bəsdir bu mafiya oynamalı, gəlsin evə yığışsın. Aha, deyəsən bir yerdə oynayırsın, mafiyanın. Yo, mən... Oynamırsınız mafiyanın? Yo, yo. Mənə çatmır o. Bir çox həmkarlarınız yaman belə oynayır. Doğrudan yo, mən eşitmişəm ki, şəhərdə mafiya epidemiyası gedir və səhərə canı oynayırlar. Valla, mən bunu yaxşı qarşılamıram, ciddi deyirəm. Tony isə çox istedadlı insandır. Otursun, evdə ciddi işlərlə məşğul olsun. Yəni, ona... Yox, bu oyundur sadəcə. Tünzar xanım, niyə belə? Oyundur ki, insanlar gününü saatini orada keçirir. Necə oyundur? Yox, gününü saatini nədə bu... Mən sizinlə razıyam ki, səhərdən axşama kim olmaz, amma müəyyən bir, misal üçün də, bazar günlərinin birində və sonra bir saat iki saat oynamaq, əl oyundur. Amma insanlar var, səhərə kim otururlar? Həftələrlə otururlar. Yağmur da yazır ki, axşamımız xeyir Tofiq, yerlim Tünzarə xanımda salamlayıram. Pərvanə mahnısını çox bəyənirəm, gözəl oxuyub. Elə bir mahnısı var Pərvanə? Oxuyun bir dənə yadını tutsun. Tofiq, mənim adım Ağayeva Tünzalədir. Mən Azərbaycanda yaşayıram. Bəli. 2001-ci ildən. Sən deyəsən, məni təzə tanıyırsan. Yox, qətiyyəm. O Pərvanə mahnısını tanımıram axı. Pərvanə mahnısı. Sən ümumiyyətlə qulaq asırsan. Tünzalə xanım, mən sizin repertuarınızı əksər mahnıları tanıyırım. Əksər mahnıları. Qurban sənə, Pərvanə neçə aydır radiolarda. Neçə? Mən, bax, burada sizi... Yaxşı, oxuyum sənə, oxuyum sənə, bəlkə yadına. Nə olar ki, oxuyun yadına şöyle. Oğlan sualı qalıb yarımçıq. Deyəcəksiniz, birinci sualda qalıb. Əynindən soyunub qaranlıqları, qədərin hökmündən ayrılıb gəlir, Pərvanə can atır şam işığına, gecənin içindən sıyrılıb gəlir. Oxuyum da alınır. Yaxşıdır, alqışlar. Ona görə ki, bugün həm də sizin ad gününüzdür. Sizin Zara xanım, bir də təbriklər. Mən bilirsiniz, niyə işləmişim? Çünki mən ancaq ANSCM-ə qulaqsıram, başqa radiolara qulaqsıram. ANSCM-də indi niyə Azərbaycan müğənnilərini verir? Verəcəyik, bu yaxınlarda verəcəyik. Doğrudan mı şad xəbər olasınız sizin? Çox yuman ki, mənim təqdimatımda Milli Xitbara da olacaq. Onda Pərvanə də olacaq, Building Our Peace də olacaq. İstəyirəm, yeni mahnınız olsun. Bu axırıncı, bu dediyiniz bu mahnını həqiqətən və ikinci sual. Mən tərsinə başlayıram da. İkinci sual, bu ümumiyyətlə bu mahnı sırf kimsəsiz atılmış uşaqlar üçün yazılıb. Bu bir sosial aksiya idi ki, onun içində klip var idi. Biz bir çox uşaq evlərini gəzmişdik. Təbii ki, bunu demək bəlkə də düzgündür, bəlkə də yox. Düzgündür ona görə ki, siz populyar insanın yəqin ki,
xeyirxah əməlləri insanlara örnək olur, ola bilər, ola bilər. Hı-hı. Kimlərisə düşündürüb həvəsləndirə bilər bu baxımdan, amma Allah rızası üçün baxımından insan onu özü tək başına eləməlidir və gizli şəkildə eləməlidir. Və əlbəttə ki, bu bizim körpələrimizə diqqət, cəmiyyətin, ictimaiyyətin, insanların diqqətini cəlb eləmək məqsədi ilə yazılıb və uşaq evində bu klip çəkilib. Birinci sualı ümumiyyətlə cavab vermirəm, çünki mən şəxsi fikirlərimlə və keçmişimlə böyük bir divar tikmişəm və ondan oyanı onu yarıb heç kim, Allahdan başqa onu yaran olmaz. Düzərə xan, bugün Bakıda qəşəy bir yağış yağdı. Yağış deyəndə sizdə hansı assosiasiyalar oyanır? O yağan yağış deyir, məni sevənlərin gözyaşlarıdır. Mahnınızdan bir gözəl mənim əziz, hörmət etdiyim Baba Vəzirovunun yazdığı. Tünzərə xanıma romantik hesab etmək olar mı? Romantik qadınsınız mı? Mən heç nəyə nə hədiyə bilirəm, nə yox. Mən deyirəm nisbi. yəni, belə deyək ki, Tünzərə xanımda hər şeydən biraz-biraz var. Var, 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 hər şeydən. Bu yaxşıdır mı? Yoxsa bir şey tam mükəmməl sahib olmaq? Biraz pis adam var onun içində, biraz yaxşı adam var onun içində. Həq də mənəm, kafir də mənəm, Allahı sevən də mənəm. Siziniz çox adama deyil. Tövbə edən də mənəm, tövbəsini pozan da mənəm. Hər şey mənim içindədir. Bunu mən deməmişəm, bunu vaxtilə nəsibi deyib. Onun dərsini ona görə soyublar. Sizin isə dərinizi buna görə heç soymaq fikrimiz yoxdur. Axı, bugün sizin ad günüzdür. Telli xanım, salam əleyküm. Əleyküm, salam. Telli xanım, Tünzərə əvvəl sualınız varsa buyurun verin. Alo. Salam Tünzərə. Ay canım mənim, bu mənim əzizim telli. Tofiq, bu elə belə tellidir. Hansı tellidir? Bu mənim gülüm. 3 telli, 4 telli, 5 telli. Yox, o bir dənədir. Doğrudan Allah onu bir dənə gətirib dünyaya. Və çox sağ ol ki, əzizim, sən bugün indi efirə qulaqsın. Kimdir, bu dinləyicinizdir mi, yoxsa biz sizin pərəstişkarınız mı? O mənim bacımdır. Deməyim pərəstişkarım, çünki artıq o insan o qədər mənə doğmadı. Mən ona sadəcə... Ona əziz bacım, qızım. Əgər belədirsə doğmazsa onda biz maraqlıdır. Nə sualınız qalıb ki, verməmişsiniz indi radio zəvrumsuz vermək istəyirsiniz. Buyurun. Ümumiyyətlə Tünzəliyə zəng vuranda Tünzəli imkan vermir. Ona sənət barəsində sual vermir. İndi siz istəsən verin, mən aparıcı olaraq nə qədər əziyyət çəkirəm. Buyurun. Tünzəlinin ən çox sevdiyim müğənni xaricilərdən Beyoncé. Sual vermək istəyirəm ki, əgər belə bir imkan yaransaydı Beyoncé mahnı yazardı. Niyə yazmasın ki? Nə demək, əlbəttə ki, hər hansı öz mahnılarından hansı da birini ona vermək istəyirdim. Canım telim, onun janrı R&B-dir və hələ ki R&B üslubunda mən ümumiyyətlə çox istəyərəm gələcəkdə bir şey yazım. Yazaramsa və qismət elə gətirərsə ki, o sizin Samira ilə duetinizi daha çox jazz pop janrına aid edə bilərik, eləmi? Yoxsa yox, yox, orada jazz heç nə yoxdur, yox. Sırf pop. Sırf pop musiqidir, bəli, bəli, bəli. Ümumiyyətlə maraqlı açıqlama, yəni sizin rock janrında belə baş vermişdim, Yalçın rock janrı, hə? Pərvanə sırf blues rockdur. Blues rock. Bəli. Tofiq, onluqda inşallah qulaq asarsan, artıq öz fikrimi deyərsən. Geri gəlmişkən, dekabrın biri nəinki sizin ad gününüz? Dekabrın biri nəinki İslam mübarizə pasportumda aynı günüdür. O gün olsun pasportunuzu yeri gəlmişkən, 10 ildən bir səfərə məsələn, dəyişirlər də, dəyişərsiniz. Yeri gəlmişkən 53-cü ildə Chicago şəhərində Playboy jurnalının ilk nüsxəsi işığızı görüb. Playboy? Playboy, bəli. Ümumiyyətlə, necə fikirləşirsiniz? Azərbaycana belə bu tipli jurnallar lazımdır mı? Playboy tipli. Qəti. Niyə? İndi mən bir dənə sənə acı bir söz deyəcəm. O, jurnalsız da playboylarımız çoxdur şəhərdə. Gecənin bu saatında artıq. Playboy jurnalını oxumusunuz mu Tünzərə xanım? Hmm. Hər hansı bir listəsini oxumusunuz? Playboy jurnalı, yox. Mən onu sadəcə xatırlaya bilərəm ki, o yəqin ki, yetərincə intellektual bir jurnaldır. Elədirsə, niyə olmasın bizdə? Və sadəcə onun içində... Belə deyək də... Mən elə gəlir ki, sizdə belə bir assosiasiya olunur ki, Playboy deyəndə orada bir qədər açıq-saçıq ola biləcək şəkillər mi deyim və yaxud ki, fərqli orientasiyalardan ibarət olan məqalələrin çoxluğu yer alır. Xeyr, mən belə deməzdim. Tony Blair-dən danışdıq, bugün Bakıya gəlib. Tony Blair-in orada və nəinki Tony Blair kimi məşhur siyasətçilərin böyük insanların, filosofların orada məqaləri, bəlkə intellektual jurnalda sadəcə müəyyən bir nüanslar var ki, orada bir qədər açıq-saçıqlıq elementləri var. Mən onu sizə dedim. Yəni, birinci növbədə əlbəttə ki, bu Playboy özü üçün maraqlı bir imic yaradıb. Bu maqazin jurnalı belə deyək, yəni hər zaman müxtəlif sahələrin popülar insanlarını
öz üz qabıqlarında və içəridə həmişə belə deyib insanlara açıqlayıb tanıtdırıb və eyni zamanda da orada belə deyib bu gün dünya açıq saçlığı normal olaraq qəbul edir. Nə olsun ki? Şəkildir də indi qəşəng ağıllı məqalə var, yanında da bir eybəcər bir şəkil var. Nə olar ki? Normal bir şeydir. Vay o gündən də, vay o gündən. Artıq o gün o günü yaşayırıq, heç hiss eləmirik. Yox, yenə deyirəm, Müzərə xanım, yəni sırf onun üzərində qapanmayaq. Yox, yəni bu həqiqətən də jurnalda mənə maraqlıdır ki, yəni təksiz yox, əksər insanlar, məsələn bu mövqeyin, Playboy BM, Angel şəkilləri jurnalıdır. Playboy dünyada ən çox satılan jurnallardan ikinci yerdə duran bir jurnaldır. Niyə olmasın ki bizdə? Amma bir Azərbaycan mentaliteti var. Yaxşı, yox, bir dəqiqə, siz soruşun, niyə insanlar buna belə dərhal reaksiya verir ki? Ay, belə, ay, belə. Niyə? Çünki o özünə elə imic yaradıb. Jurnal özünə elə imic yaradıb. Bəli. Siz, yenə deyirəm, Playboy-u oxumusunuz mu bir nümunəsini? Mənə gəlir ki, Playboy gözəlliyə kömək eləyəcək bir şeydir. Orada, mən istəyirəm ki, pornografik bir şəkillər yoxdur. Mən istisna eləmirəm ki, orada ağıllı insanlar var. Sən dediyin, jurnalın qəhrəmanlarının da ağıllı insanlardır. Orada jurnalistlər də ağıllı. Penthouse var. Penthouse məşhur jurnallardan biridir. Ondan orada bir qədər daha çox açıq saçılığı elementləri var. Daha çoxdur. Bax, bu bir qədər bizim üçün yaramaya bilər. Amma Playboy ola bilər. İndi gəl bir dənə, baxaq, təsəvvür elə ki, Playboy gəlib Azərbaycanda. Və mən heç təsəvvür eləyəməm ki, onun baş səhifəsində Gülzarə xanımdır. Yox, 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 ondan getmir, məndən getmir. Onun filialı açılır. Açılsın da. Necə biz ona, hansı nömrələr çıxacaq? BM Azərbaycanda o tipli, hətta ondan da kəskin, açıq-saçıq olan jurnallar yoxdur mu? Və bugün onlar satılmırmı Gülzarə xanım? Ay, sağ ol, o da onun davamı olacaq. Niyə biz Playboy, niyə? Playboy-un bir qədər Azərbaycan sayğı versiyasını biz eləyə bilərik. Artıq eləyirik də. Artıq eləyirik. Eləyirik. Çoxdan eləyirik. Yəni onu o açıq saçıq mənasında. Açıq saçıq mənasında. Amma təəssüf olsun, o ağıl, indi gəlin, yaxşı, elə biz elə ağıllıyıqsa, açıq saçıqlığı bacarırıqsa, yanına da bir dənə ağıllı məqalə qoyaq da, eləyək Playboy-un Azərbaycan variantıdır. Mən də onu təklif edirəm, mən də onu təklif edirəm əralda. Düzərə xanım, sabah isə Milli Məclisdə qadınlara qarşı zorakılığa yox deyək mövzusunda dinləmə keçiriləcək. Onun reklam rolikində Nicole Kidman çəkilib. Milli Məclisdə təbii ki Nicole Kidman'ın gəlib bu dinləmələrdə iştirak eləməsini bizim deputatlar tərəfindən hansı reaksiyanı onu izləyərək doğrayacaq bilmirəm. O əlbəttə mən razıyam. Amma təbii ki sırf dinləmələrdən, mövzundan söhbət gedirsə Nicole Kidman başqa məqamlarda yayındırmayacaq onları. Mənə maraqlıdır, qadınlara qarşı zorakılığa yox deyək mövzunda dinləmə keçirilir. Bəs bu yazı kişilər haqqında niyə dinləmələr yoxdur? Bəyəm kişilər zorakılığa məruz qalmır sizcə? Qalır, niyə qalmır? Yazdı kişilər. Yəqin ki. Amma yəqin ki, statistika görə qadınlar daha çox. Birisi kişiləri həmişə güclü sayırlar və daha çox... Kim deyir kişilər güclüdür? Yəni, fiziki cəhətdən güclü deyirsiniz onu, yoxsa mənəvi qərbən? Hər də, yəni, kişi ən azı basılmamalıdır, o gedib vətənini qorumalıdır. O, nə bilim, o həmin o qadını, uşağı gedib... kənardan da olsa qorumalıdır. Bu fiziki baxımdır. Bu fiziki baxımdır da mənə gəlir. Mənəvidir. Mənəviyə qalanda o qadına da aid eləmək olar ki, vətənini qorumalıdır. Yəni, ön cəhbədə olmasa da, arxa cəhbədə olsun. Siz necədir? Bu artıq həyatın qanunudur da. Birinci kişi gəlib dünyaya. Düzdür, Allah Taala birinci kişini yaradıb. Sonra isə ona əmanət olaraq, əmanət. İndi bugün o əmanət basılır, döyülür, söylür, zor atkılığa məruz qalır, cinsi təcavüzə məruz qalır. Bugün bizdə bu hallar sizə çoxdur mu? Yəni, gender bərabərsizliyi nə dərəcədə var bizdə? Bilirsən, bizdə qadın zorakılığına çox ailələr var ki, deyir, yaxşı eləyirəm, arvadımdır, döyürəm, küncə də qoyacam, hələ hər şeyi deyirəm. O mənim şəxsi mülkümdür. Yəni, kişilər var ki, bugün arvadlarını şəxsi mülk kimi hesab eləyənlər var. Və bu da çox cahil bir vəziyyətdir və əsas məqamlardan biri, bax demək olar ki, əksər ailələrdə var, Tünzələ xanım. Onlar nəinki, bilirsən o zorakılığı ailə adət ənənəsi kimi qələmə verən kütbeyinlər var. Bu da zorakılıqdır mı? Hansı ki, bax, indi mən misal şey gələcəm. Tutaq ki, bax, kişi gəzir, normal gəzir, belə bir münasibət var ki, bizim mental olur, kişi də gəzər də. Amma təbii ki, yox. Mən demirəm ki, burada qadın da gəzsin əvəzində. Mən deyirəm ki, sadəcə bu kişi gəzir və bunu normal qəbul edirlər və... Niyə normal olmalıdır ki? Bu qadına qarşı zorakılıqdır mı? O niyə normal olmalıdır? O gəzdiyi insan var, ey? O gəzdiyi insan var. Ona da qarşı zorakılıq. Onu əşyə kimi istifadə edir. Niyə? O qadın özünə hürmət... Onu məcbur eləmir ki, Tünzərə xanım. O özü istəyir.
bilmək olmaz hələ. Yo. O onda məcbur eləsən zorakılıq olar. Bir dənə şey var. Bilirsən necədir? Birincisi həmin o qadının özünə hörmət etməlidir. O hansı ki kənardan özünü əşya kimi ələ verirsə ki onu istifadə etsin. Bu bir. İkincisi Allahın insanlara əmri var. Allahın 4 müqəddəs kitabı var. Və kitabda hər nöqtədə, hər vergülündə nöqtəsində yazılıb ki, ey insanlar, ey kişilər, qadınlar sizə əmanətdir. Və ümumiyyətlə ailəsinə sadiq olmayan insan, ümumiyyətlə şeytanın istəklərinə uyan insan necə buna bəraət qazandırmaq olar? Yaxşı, Allahın kitablarının birində də, İslamda, Quranda da bildirilir ki, kişinin yeri gələndə 4 arvad almaq imkanı var. Əgər o bütün xanımları arasında ədalətli davranacaqsa və Peyğəmbərimiz əleyhissalam buyurub ki, Allah Taaladan vəhy gəlib ki, mən bilirəm ki, Allah Taala hər şeyi biləndir. Heç biriniz bunu etməyəcəksiniz. Bunlar aydındır, Zülfərə xanım. Bu var. O ingilislərin o poligami. Ya gəl poligami, qəşəng. Zülfərə xanım, sözü deyirsiniz ki, ədal, yox, bayraq eləmirik. Sadəcə situasiyada, siz müsəlmansınız da, yəqin ki. İnşallah Allah qəbul etsin, mən müsəlmanım, bəli. Bəs siz ikinci xanım olmağa razı olarsınızmı, nə vaxt? Bilirsən... Dərəcəsində sevdiyiniz insanı. Əgər o kişi o qədər müdrikdirsə, o dərəcədə müdrikdirsə, gəl bu mənim açıqlamam, sonra cəmatda başqa fikirlər yaratmasın. Bu sizin şəxsi düşüncənizdir, Tüzarə ağa, demək olmaz ki, bir nümunə göstərişi olabilir. Təbii ki, heç bir qadın ikinci olmaq istəmir, gəl bundan başlayıq. Heç bir qadın ikinci olmaq istəmir, içi Tüzarə qarışığı. Amma elə istəyənlər var ki, mən sizə deyim ki, mənim babam gedirdi Türkiyədən qayıdıb gəlmiş, deyir ki, bir məşhur, sadəcə Türkiyədə olan bir biznesməndir və gördüm ki, 3-4 dənə qadın gəldi. Dedi ki, bax, bunlar hamısı mənim arvadlarımdır. Bax, biri ilə məclisə gedirəm. Qəşə mehvan dolanırlar. Valla, elə qəşə deyirəm. Başın üstündə fırlanırlar kişinin. Bax, belə arvadlar var. Xoşbəxtdir ki o insan. Xoşbəxtdir. O qadınlar da xoşbəxtdir. O kişi qoçaqdır da. Tüzdən xəm, SMS gəlib ki, mənim üstümə qızlar cümsa, mən onları məhkəməyə verə bilərəm, 93-04. Sən o qızlara necə şərait yaratmışsan ki, qızlar sənin üstümə cümub. Tüzdən xanım, məhkəmədə işləmədiyi üçün və qanunverici orqanları təmsil eləmədiyi üçün biraz çətinlik çəkə bilər, 93-04. Sualı düzgün ünvana verməmiz. Salam Tofiq, Tüzdən xanım, salamlayıram. Keçmiş qurban bayramınız mübarək olsun. Tofiq səni və Tüzdən xanıma Sumqayıta qonaq dəvət edirəm, Günay. Gələrsizmi? Buradan çıxıb yox, mən hələ efirim var bir saat ərzində. Tüzdən xanım, sabah vaxtınız olsa gedə bilərik, problem yoxdur. İnşallah. Nə pişirmişsiniz üçün? Yazıblar ki, Tüzdən xanım bizim xalqımızın çox mərd, igid qızıdır. Sedadına, sabadına və nəhayət insanlığına görə təşəkkürlər, sevinç. Sağ olun. Bəlkə kimin nəsə sən bu dünyanın insanısan, mənim üçün isə sən bir dünyasan, sən möhtəşəm insansan və bir nömrəli müğənnisən. İkinci ad günü mübarək sevinç isə komplimentlər yağdırmaqda davam edir. Nədənsə, Al Capone yazır ki, nədənsə bizdə prodüser dedikdə disk daşıyan toyun qiymətini danışan və s. canlanır. Olacaqmı bizdə də Timbaland, Garrett kimi məşhur prodüsürlər? Bilirsən nə vaxt olacaq? Nə vaxt ki, Avropa bazarına, Amerika bazarına Azərbaycan brendi çıxacaq. Onda baxarıq. Oradan bura görsənmir, Tofiq. O tərəfdən bura görsənmir. Görsənmir, hə, razıyam. Buradan ora çox gözəl görsənir, oradan bura görsənmir. Və bəzən məni çox belə qıcıqlandırır, bəzi müğənnilərimizin çıxır gedir, misal üçün, Rusiya və yaxud başqa ölkələr. Mən qastrol səfərindən qayıtmışam. Ay, balam, qastrol səfərinə Madonna da gedir, deyir ki, qastrol səfərinə, sən getmirsən orada Azərbaycanlar üçün konsert vermirsən bir-iki yerdə, Balaca Mədəniyyət Mərkəzlərində. Və sən gəlirsən, mən qastrol səfərinə. Ayıbdır. Yox, bilsən o nə yoxşuyur, nə yoxşuyur. Mən, məsələn, öz mahnılarımı yazıram və mənə bəstəkar deyəndə ətim tökülür, bir 5 kilo arıqlayıram hər dəfə. Deyirəm, qurban olum sizə. Mən bəstəkar döyürəm, mən mahnılarımın müəllifiyəm. Üzeyir bəy dura-dura, Arif Məlikov dura-dura. Fikrət Əmirov dura-dura. Bu həmin şey yoxşu, bəstəkar. Mən deyim, yox. Üzeyir xanım, çox belə dərin yanaşıq məsələyə. Dünyada çox normal qəbul olan bir şeydir ki, müğənni necə ki sizin kimi mahnısını, özü musiqisini bəstələyir, yazır və oxuyur. Və hər bir dünyanın hər bir yerində o insana bəstəkar da deyilir. Bizdə isə bu sabit doğrudan qalan bəlkə də psixologiyadır ki, bəstəkar dünyada yalnız klasik musiqi yaradan, simfoniyadan, opera nümunə. Niyə ki? Bəstəkar yüksək səviyyədə bir peşədir. Bəstəkar peşəsinin arxasında böyük işlər. Konservatoriyanı qutarma, şəxsi dərslər al.
Amma sən savadlı bəstəkar olmalısan. Sənin iri həcmdə işlərin olmalıdır. Hı-hı. Sən simfonik musiqini bilməlisən. Sən opera balet musiqisini bilməlisən. Sən nə bilim kino musiqisini bilməlisən. Sən pop musiqidə yazırsan, adını qoyursan bəstəkar, tarixi açırsan. Üzeyir Hacıbayev bəstəkar. Bir 100 il sonra səhifəni açırlar. Flankəs və flankəs bəstəkar. Bu bir işi tərəziyə qoyun da bu işləri bir yan-yan ayıbdır. Vallahi ayıbdır. Ayıbdır. Razıyam Əymən adam. Ona deyirlər avtor. Müəllif. Yəni öz yazdığı musiqilərin müəllifi, Durma. Öz yazdığı məhsullarının müəllifi. Hə. Süzanna Mübarək o boyda ölkənin birinci xanımıdır. O heç vaxt özünə insandır, bu mədəni insandır. Bəstəkar deyə bilməz. Ona bəyəm. Onun üçün o nədir ki, onu, o birinci xanımdır. Hətta o desə ki, mən bəstəkaram, çoxlara bəli deyəcək bəstəkarım. O nə desə, o presə oturub yazacaq onu. Onun öz yeri presası, o nə desə, onun padşahıdır, onun karalevasıdır. O nə desə, o... Düzənə xanım, müqəddəs Valentin gününə münasibətiniz necədir? Və bu bayramda sizə bağışlanan ən yadda qalan hədiyəniz varmı? Mənim üçün belə atributlar yoxdur. Mənim üçün ha, düz deyim, mən də indi müğənnilər kimi səhnəyə çıxıb Valentin gününüz. Bilirəm, Valentin gününün əvəzi bizdə çox gözəl var. 30 iyunda bizdə, yəni sevgi günü var. Sevgi günü. Bu mənim üçün xarici bir atributdur, amma stimul verici bir atributdur. Başqa bir şey deyil. Əslində insanlar sevgi gününü nəyisə ildə bir dəfə qeyd etməməlidir. Mənə də bu maraqlı. Yəni mən elə gəlir ki, bu qədər kommersiya üçün adlanaldım da. Yəni axı necə ola bilər sevgililərin bir günü olsun? Niyə bir gündə? Yeri gəlmişkən bu gün bir səbəbdir. Səbəb. Bu bir ola bilər bir şeyim var. Səbəbdir ki, insanlar yığılsın. Sevgililər arasında getsin. Oğlan qıza bir hədiyyə alsın. Nə bilim, qız oğlana hədiyyə alsın. Bir şey deyil ən azından, amma bir yaxşı hədiyyə. O ki xeyrə xidmət eləyir. Qoy olsun, nə olar? Görün, Valentin olmasın. Görün dekabrın birində etmişsən. Valeri nə qədər hadisələr olur. Ruslan olsun. Bu gün dekabrın birində. Rumunların da bir günüdür. Məsəl üçün həmrəyli günüdür Rumunların. Hansı ki, təxminən bir 31 gün sonra bizdə də qeyd olunacaq Azərbaycanda. Bax, bu da bizə stimul verir. Ümumiyyətlə belə bir bayramlar bizə lazımdır, yəni. Mütləq. Bax, ulu öndərimiz Allah ona rəhmət eləsin. O azərbaycanlılara bu günü bəxş etdi. Bunun altında böyük məna var. O bu günlə, yəni o demək deyil ki, azərbaycanlılar ildə bir dəfə öz birlikləri haqqında düşünürlər. Yo, bu onda nədir bu bayramın mahiyyəti? Bu günün mahiyyəti nədir? Bu bilirsiniz, bu stimullar belə deyək də, necə ki biz bayaq brend deyirik, necə biz PR deyirik, necə bir atribut kimi, təbii ki bu qeyd olunmalıdır. Bu bizim bir abidəmizdir, bir abidədir. Mən belə deyərdim ki, yəni stimul, ətrafına, gözəl vurğuladı, stimul. Stimul, yəni, mütləq şəkildə. Başqa günlərdə də həmrəy olmağa stimul verəcək gözəl bir, tam mükəmməl forma, tam məsələn, formada bu gündür. Məsələn, həmin bayram ərəfəsi, gör nə qədər layihələr həyata keçir, nə qədər problemlər həll olunmağa yığışılır ki, onun üstündə düşünülsün, nə bilim, millətin bugünü, keçmişi, sabahı, ümumiyyətlə də, yəni millət mövzusunda nələr varsa, hər halda bayrama qədər də bayramdan sonra. Bütün Rumunları təbrik edirik. 31 gün sonra onlar da bizi təbrik edir və özümüzü təbrik edərik. Təbiətin səhvi deyəndə Tünzəli xanım nə başa düşürsünüz? Necə? Təbiətin səhvi. Elə şey yoxdur. Elə şey yoxdur. Siz deyirsiniz Azərbaycanlıların həmrəylik günü. Mənə qəşək bir yadıma bir şey düşdü. Yox, ideya deyil. Bu bir həqiqətdir. Mənim əzizlərim, qabaqdan 20 yanvar bizim qürur günümüz gəlir. Mən hesab edirəm ki, mən öz nəslimin nümayəndələrini çağıra bilərəm bu səslə. Təbii ki, mən o faciəni yaşayan, o dəhşətləri görən və hər halda INS bilavasitə burada belə deyək, həm iştirakçı, həm şahid kimi olub bu hadisələrdə. Mən hesab edirəm ki, burada biz ağlamamalıyıq, qürurlanıb sabahımıza daha da açıq gözlə, sağlam düşüncə ilə, sağlam niyyətlə baxmalıyıq. Bunu demək istədim. Həmrəylik dediniz, o yadıma düşdü. Bax, bir çox ölkələrdə olmuşsunuz Üzərə xanım. Tovuz şəhəri hansı ölkəyə, hansı şəhərə bənzəyir? Vaxtda oldunuz, Tovuzu bənzətmisiniz arası, hə? Nə etiniz arası? Yox. Bənzəmir. Bu deməkdir ki, bənzərsizdir Tovuz. Hamı Tovuzda geçsin, hamı Tovuzda yaşasın. Çox sağ olun Üzərə xanım. Gələn saatda bizim dinləyicilərimizə mövzumuz olacaq. Və mövzu zamanı dinləyicilərimizə sualımız belə olacaq. Deyilənə görə qadınlar qulaqları ilə sevir. Bəs sizcə qadınlar ən çox nə eşitmək istəyirlər? Üzərə xanım, sizin cavabınız. Qadınlar həmişə səni sevirəm, eşitmək istəyirsən, gözəlsən, onu eşitmək istəyirsən, güclüsən. Mən sənsiz yaşaya bilmirəm, mən sənin üçün darıxıram. Bunları, bu... Üzərə xanım, bu sözlərin hamısını deyə bilməyəcəm, amma deyəcəm ki, siz gözəlsiniz. Təşəkkür edirəm, ad gününüz mübarək olsun, gecə şovuna gəldiyiniz üçün. Bu qədər hörmətli nəticələr, gecə şovu bitir, gələn saata qədər. Gecə şovu Tofiq Həsənsoyla.